Vahidəm xəlqimin qəzəl şairi, məhəbbət şairi, gözəl şairi. Bu gözəl iki məna verir. Həm məhəbbət şairi, gözəllik şairi, həm də doğrudan da özü gözəl şair olduğuna görə bu bir növ şamil eləmək olar Vahidin özündəki məhəbbət şairi, gözəl şairi. Vahid xalqımızın doğrudan da 20-ci əsr ən gözəl şairlərindəndir, qəzəl şairidir. Vahid çox mərd kişiydi. Ötkəm kişiydi. Vahidin özü yaxşı xətir hürməti vardı. Hamısı arzu edirdi ki, Vahidin oturub bir stəkan çay içsin. Mən özüm mətəl qaldım, əkib bu boyda nəhəng adam, çox sağlı adam. Klasik ədəbiyyatda gənclərimizin qayıtması belə çox gözəl, istedadlı gələcəyin böyük şairləri olacaq gənclərin yetişməsi məhz Vahidin qəzəl janrının itməsinə yol verməməsidir. Vahiddə dövrün nəbzini tutmaq çox güclü idi. Bu Vahidin bütün yaradıcılığı boyu Vahidə, yəni xas olan, Vahid yaradıcılığına xas olan ümumdə keyfiyyətlərdən biridir ki, hansı mövzuya Vahid toxunursa toxunsun, orada öz sözünü deyib və eyni zamanda cəmiyyəti, xalqı, dövrü narahat edən məsələlərə doğru toxunub öz fikrini bildirib. Bax, ona görə də Vahid çox sevilir, oxunur xalq tərəfindən həmişə. Əliağa qardaşı Əbdülbağı və əmisi Məşədi Ağabəyin himayəsində böyüyür. 2 il yarım mollaxanada oxuyur. Qur'anı, şəriəti öyrənir. Lakin ehtiyac üzündən təhsilini buraxıb, fabrikdə çilingər şagirdi işləyir. Sonra atası kimi dülgərlik sənətini seçir. Gözəl əl qabiliyyəti çoxlarının diqqətini cəlb edir. Lakin onun ən böyük arzusu, müasir tipli məktəbdə oxumaq idi. Buna isə ailənin maddi vəziyyəti imkan vermirdi. Ona görə də Əliağa şəxsi mütaliyyə yolu ilə savadını artırmağa çalışır. Gündəlik qəzet və jurnalları mütaliyyə edir. Məhəmməd Füzuli, Seyid Əzim Şirvani, Mirzə Ələkbər Sabir, Raci, Sərraf kimi söz ustalarının əsərlərini oxuyur. Məcməus Şüara adlanan şairlər məclisinin fəal üzvlərindən biri olur. Mirzə Əbdülxalıq Yusif, Əbdülxalıq Cənnəti, Məşədi Azər Buzovnalı, Haşım bəy Saqib, Məmmədağa Cürmi kimi söz ustalarından çox şey öyrənir. Çox keçmir ki, Bəsirət, İqbal, Babayı Əmir, Bayrağı Əmir, Tuti, Dirilik, Molla Nəsrəddin kimi qəzet və jurnallarda sabiranə şeirləri ilə görünməyə başlayır. Bu şeirlərdə o möhumatı, zülüm və haqsızlığı tənqid edir. 1916-cı ildə Orucov qardaşlarının mətbəəsində Əliağanın Tamahın Nəticəsi adlı ilk kitabçası çapdan çıxır. Mətbəə haqqını kiçik əmisi Məşədi Mehdi bəy ödəyir. Kitabça yaxşı satılır. Hətta alıcılardan bir dövlətlisi Əliağaya qızıl onluq bağışlayır. Bu kitabça yaradıcılıq aləminə istedadlı, qətiyyətli bir gəncin gəldiyini sübut edirdi. Bakı ədəbi mühitinin tanınmış qəzəl şairi Mirzə Əbdülxalıq Yusifin məsləhəti ilə o Vahid təxəllüsünü götürür. Vahidi nə üçün xalq çox sevir? Vahidin dili sadədir hər şeydən əvvəl. Yəni o klassik qəzəl janrına xas olan qəliz, ərəb və fars tərkibləri Vahiddə çox azdır. Müasir dövrümüzün xanəndələrini götürsəniz, əksəriyyətinin repertuarında Vahidin qəzəlləri çoxluq təşkil edir. Ona görə ki, xanəndə Vahidi oxuyanda daha yaxşı başa düşür. Sadə xalq üçün sadə şeir növü lazımdır. Bax, Vahid sanki bunu duyaraq qəzəl janrına çox yenilik gətirmiş. Qəzəli bugün xalqın danışdığı sadə dildə, ancaq çox gözəl, obrazlı bir şəkildə yazıb həm dinləyiciyə, həm tamaşaçıya, həm oxucuya bunu çatdırmışdır. El düşdü bütün heyrətə divanəliyimdən, sirrim demədim bir kəsə mərdanəliyimdən. Xakistəri eşqəm mənə təhqir ilə baxma, min gənc çıxar zahirə viran əliyimdən. Məcnun kimi mən barigəhi eşqi bəyəndim, keçdim bu təmənna ilə şahan əliyimdən.
Bak görürsün, sadə, adicə bak bu sözlərlə Vahid burada çətin anlaşılan bir söz yoxdur. Nə qədər yüksək burada bədiliyi var, şairin nə qədər gözəl burada məharəti var. Gözəl bir lövhə yaradıb insanın gözü qarşısında onu canlandırıb. Bugün Füzulini, Seyid Əzim Şirvanını oxuyan cavanlar hələ-hələ başa düşə bilmirlər onların qəzəllərini. Ancaq Vahid qəzəli sadələşdirdi. Xalqın, cavanların başa düşə biləcəyi səviyyəyə qədər. Özü də bu da böyük bir ustalıqdır ki, o sadəliyi elə bir şkalaya gətirib çatdırıb ki, ondan biraz aşağı da sadələşdirsən, sadəlikdən bayağılığa çevrilər. Öz şairlərimizdən biri Seyid Ağa deyir ki, Füzuli, Seyid Əzim, Vahidin diyarı budur. Bu ölkə məsətilər natavanlar ölkəsidir. Necə olur? Bir belə məsafədən sonra Vahid gəlir, olur üçüncü. Bunlar üçü də böyük qəzəl şairlərdir. Hamı da istinad edir Füzuliyə və yaxud Seyid Əzimə. Amma Vahidin böyüklüyü o oldu ki, Vahid ana dilində yazdı, Azərbaycan dilində yazdı. Könül həmişə saadət bizimlə yar olacaq. Xəzan qəmi bitəcək, ölkəmiz bahar olacaq. Tərənnüm eyləyəcək hər çəməndə bülbüllər, bu oğullar ölkəsi bir başqa laləzar olacaq. Bugün sən ölkənə vahid nə xidmət eylərsən, bu şanlı iş gələcək nəslə yadigar olacaq. Hələ bir ki, Əli Ağa Vahid bilirdi ki, bizim diyarımız gəlib belə çiçəklənəcək, gözəlləşəcək. 20-ci əsrin əvvəllərində Bakıda maarifpərvər ziyalılar tərəfindən yaradılan aktyor truppalarında Vahid də fəal iştirak edirdi. Bir gün Aşqabadda olan Vahid eşidir ki, Hüseynqulu Sarabski başda olmaqla teatr kollektivi qastrola gəlib. Leyli və Məcnun tamaşası göstəriləcək. Tamaşa günü Zeyd rolda oynayan artist xəstələnir. Sarabski Vahiddən xahiş edir ki, aktyoru əvəz etsin. O razılaşır. Tamaşa vaxtı həyəcanlanan Vahidin sözlər yadından çıxır, lakin özünü itirmir. Bədahətən bir beyt söyləyir. Məcnunə deyən yoxdur, ey aşıqı biçarə, Leyli ilə nə karım var, qoysun səni avarə. Sonralar Hüseynqulu Sarabski tez-tez Vahidə deyərdi, səninlə tərəf müqabili olmağın başqa ləzzəti var. Sevgili məşq olmasa varlıq bütün əfsanədir. Eşkidən məhrum olan insanlığa biganədir. Bax, bu dildə Vahid qəzəllər yazmağına görə də, ona görə də bizim xanandalarımız, o 50-ci ildən bəri xanandalarımız, hamı Vahidi başladı oxumağa, o cümlədən də mən. Mən Vahidi çox oxumuşam. İlk dəfə Vahidin sözlərinə musiqi bəstələyən mən olmuşam. Gözəllər içrə sənəy mahifarə bir dənəsən. Biz həməşə Vahidi oxuyurduk. Yöşkiz dedək, Vahidi oxudandı, həmə bizə sağ ol deyirdilər, həm də pul verirdilər. Zülfi, Əbülfəd, Mütəllim, hamısı bir xan əmrdən savayı, xan da bir şeirini oxuyub. Həməşə bütün bizdən sonra gələn nəsil xanandalar, indiyə kimi, bax bu saatdə, bu cavan nəsillərdə Əli Ağa Vahidi oxuyurlar. Onun üçün Əli Ağa Vahid bizim qəzəl aləminə doğrudan da çox böyük töhfələr verir. Sovet hakimiyyətinin ilk illərində Nəriman Nərimanovun təşəbbüsü ilə yaradılan tənqid təbliğ teatrının fəaliyyətində Vahidin böyük xidməti olub. Tamaşa zamanı pərdə arxası fasilələrdə, satira və yumor axşamlarında tez-tez onun satirik şeirləri oxunur. 1924-cü ildə şair, Kommunist qəzetində 1928-37-ci illər ərzində isə Azərnəşrin mətbəəsində və Ədəbiyyat qəzetində çalışır. Kolxoz-savxoz teatrının ədəbi rəhbəri olur. Üzeyir Hacıbəyevin göstərişi ilə bir müddət Azərbaycan Dövlət Filarmoniyasında işləyir. Estrada teatrı, mədəni-maarif müəssisələri üçün müqabilələr əsasında əsərlər yazır. Üzeyir Hacıbəyevin məsləhəti ilə Filarmoniyada Azərbaycan toyu tamaşasında el şairi rolunu ifa edir. 1922-ci ildə Nəriman Nərimanovun gərgin səyi nəticəsində Bakıda Sabirə heykəl qoyulur. Vahid orada biz edirik şairə hörmət öləndən sonra qafiyəsi ilə yarım saat meyxana gedir.
Meyxana qutarandan sonra Nəriman Nərimanov Vahidin əlini sıxıb təşəkkür edir və şairi mükafatlandırır. Çəmin Zəminli Yeni Şirvano Çirkində yazır. Sabirin qəbri 7 günbəzdədir deyirlər. Lakin 2 dəfə getdik, saatlarca axtardıq, tapa bilmədik. Nəhayət uçuq bir qəbir tapdıq. Silinmiş yazılardan Sabirin olduğu ehtimal olunurdusa, yenə şübhə içində qaldıq. Qəbrin 7 günbəz xan bəylərinin arasında itib yox olması bizi olduqca məyus etdi. Vahid intibahlarını bədahətən yanıqlı bir şeirlə söylədi. Vahidin bu sözlərindəki həzin şikayət, cəmiyyətin indiyə qədər şair və ədiblərimizə qarşı laqeyd qalmasından irəli gəlir. Satirik məzmunlu, dövründəki o qüsurları, çatışmazlıqları qamçılayan, öz dövrünün ədalətsizliklərini pisləyən çox gözəl Vahidin şeirləri var. Və satirik şeirində Vahid gözəl nümunələrini yaradıb. Meyxanaları var Vahidin. Allah-u Teala Vahidə gözəl şairlik qabiliyyəti ilə yanaşı, bədahətən şeir demək qabiliyyətində vermişdi. Mən Vahidi çox görmüşəm meyxana deyəndə, o dövrün məşhur meyxanaçıları Kazımla, Hacı Kazım, Ağa Hüseyn, bax, bunlarla Vahid çox gözəl meyxanalar deyərdi. Toy məclislərində, əlbəttə hər yerdə yox, o yüksək elitar cəmiyyətin yığışdığı, görkəmli adamların, o dövrün görkəmli adamlarının toplaşdığı məclislərdə toyundan sonra o ürəfa məclisi qurulardı, Vahid orada tərəfi müqabil kimi meyxanı deyərdi. Meyxana ustası kimi məşhurlaşsa da, satirik şeirlər yazsa da Vahidin böyük məhəbbəti Füzulidən yadigar qalan qəzələ idi. Bu məhəbbət onun qanına, canına hopmuşdu. 20-ci əsrdə Füzuli ənənələrini orijinal şəkildə davam etdirən, qəzəl janrını yaşadan, müasirləşdirən, canlı xalq dilində gözəl nümunələr yaradan Vahidin aşiqanə, eləcə də yüksək, tərbiyəvi əxlaqı əhəmiyyətə malik beytləri dillər əzbəri idi. Vahidin qəzəllərinin xalq arasında sevilməsinin sirri şairin qəzələ yeni təravət gətirməsində, səmimiliyində, sadəliyində, fikir aydınlığında, rəvanlığında, incə yumorundadır. Artıq ədəbiyyatşünaslar onu Füzuli məktəbinin son nümayəndəsi adlandırırlar. Lakin yeni quruluş qəzəli, əruzu, hətta Füzulinin özünü də sovet cəmiyyəti üçün yararsız hesab edirdi. Mədəniyyətə, ədəbiyyata yabancı münasibət getdikcə şiddətlənir. Klassik ədəbi irsimiz unudulmaq təhlükəsi altında idi. Qəzəli gözdən salmaq üçün hər cür tədbirlərə əl atılır. Vahid də haqsız hücumlara məruz qalırdı. Güya o həyatdan geri qalıb, sosializm uğrunda mübarizədən yazmır. Bəzi şairlər qəzəl yazmaqdan əl çəkir. Vahid isə böyük ustadına məhəbbətində, sədaqətində sabit qədəm idi. Boygöy münasibətə, təzyiqlərə ustad sənətkar qəzəlləri qoşmaları ilə cavab verirdi. Mən necə ayrılım rəna qəzəldən, işvəli dilbərdən, nazlı gözəldən. İnsan ki bir şeyə uydu əzəldən, ölüncə başında o adət olur. Bütün əzab əziyyətlərə, təqiblərə dözən Vahid, hər yandan üstümə tökülür tənə daşları deyə-deyə yazır, yaradırdı. 30-cu illərdə onun qəzəlləri mətbuata buraxılmasa da, xalq arasında böyük sürətlə yayılır. Tanınmış xanəndələrin ifasında ürəklərə yol tapır, dillər əzbəri olurdu. Əliağa Vahid mənim nəzərimdə böyük bir qəhrəmandır. Həm böyük şair, həm böyük qəhrəman. Nə üçün? Sovet hakimiyyəti qurulan kimi klassik üslubda yazan şairlərin bir qismini tutdular, bir qismini sürgün elədilər, bir qismi də evində güşənişin olub oturdu və fikirdən çəriyib öldülər. Əliağa Vahid canı ilə cihada çıxıb, əl çəkmədi qəzəl janrından. Ona cürbəcür adlar yapışdırdılar, cürbəcür təhqiramiz sözlər dedilər haqqında, heç niyə baxmadan o qəzəl janrını davam elətdirdi.
esiri aşığıyam öz halgımın, öz yurdumun, sevmeyen öz halgını, öz yurdunu divanedir. Deyen Vahid qədər heç kəs qəzəl janrında vətən nəğməsi qoşmayıb. Vətənə, xəlqə çalışdım, əbədi xidmət edəm. Solmasın bağ baharım, mən öləndən sonra. O, Azərbaycan təbiətinin aşığı, mənəvi mədəniyyətimizin tənənümçüsü idi. Bəlkə də qəzəl janrının əbədi yaşaması üçün Vahid onun mövzu dairəsini genişləndirib. Vətənə, xalqa məhəbbətini əruzun ritmik bəhirləri ilə qoşa misralarda uğurla şeirə çevirib. Könlüm yenə bülbül kimi şeydai vətəndir. Məcnun edən aşıqları Leyla-i vətəndir. Yüzlərlə gözəl aşığı olsam da mən, amma qəlbim yenə də aşıq sevdai vətəndir. Vahid, elə zənn eylə ki, mən Yusif-i əsrəm. Bəşuqə mənə eşq-i Züleyxai vətəndir. Vahid qəzələ yeri gələndə ictimai məzmun verib. Torpaq olsun çeşminə torpaq satan namərdlərin. Mərd odur ki, düşmənə can versə, torpaq verməsin. Badə qədirin bilməyən nakəslərə bundan sonra söz veribdir piri meyxanə bir oymaq verməsin. Ruzi fikrin çəkmə vahid, etiqadın pak qıl, xəlq edən kimsə nə mümkündür dolanmaq verməsin. Görün, nə gözəl burada ictimai məzmun var. Torpaq məsələsi var, torpağın müqəddəsliyi var, torpağın qorunub saxlanması var. İnsanın torpaq uğrunda hər şeyindən keçməsi burada tərənnüm olunur. Üzeyir Hacıbəyov, Məmməd Səyid Ordubadi, Məmməd Arif, Hacı Ağa Abbasov, Cəfər Cabbarlı, Həmid Araslı, Mikail Rəfili, Cəfər Xəndan, Qulan Məmmədli, Cəfər Rəmzi, Seyfəddin Dağlı, Süleyman Rüstəm, Xəlil Rıza, Əziz Mirəhmədov və bir çox başqa tanınmış ziyalıların Vahid haqqında maraqlı xatirləri var. Üzeyir Hacıbəyov yazır ki, 1941-ci ildə Azərbaycanın böyük şairi Nizami Gəncəvinin anadan olmasının 850-yi bayram ediləcəkdi. Mən şairin İskəndərnamə poemasının sujetində eyni adlı opera yazmaq fikrindəyəm. Operanın librettosunu özüm yazıram. Mənzum tekstini Əli Ağa Vahid yazacaqdır. Əli Ağa Vahid, farsça yazan Azərbaycan klassiklərinin ən yaxşı tərcüməçilərindən sayılır. Füzuli İrsinin Ana Dilimizdə nəşrində o həm tərcüməçi, həm də redaktor kimi iştirak edib. Akademik Həmid Araslı yazır. Tərcümə zamanı şairlər Füzulinin bəzi xüsusiyyətlərini saxlamağa, qəzəllərinin vəznini, hətta qafiyələrini belə mühafizə etməyə çalışmışlar. Xüsusən müasir şeirimizdə qəzəlin görkəmli ustadı olan Əli Ağa Vahidin tərcümələri bu cəhətdən fərqlənir. O, Füzulinin işlətdiyi qəzəl ifadələrini saxlamağa çalışdığı kimi, redaktə zamanı başqa tərcümələri də islah etməkdə böyük zəhmət çəkmişdir. Professor Əkrəm Cəfər yazır. Redaktor olduğum Nizaminin müasirləri kitabında Vahidin bir neçə tərcüməsi gedib. Xüsusilə Xaqaninin 1956-cı ildə çapdan çıxan böyük həcmli kitabında xeyli tərcümələr Vahidindir. Bir həqiqəti deməliyəm ki, o biri şairlərin tərcümələrində xeyli dəyişikliklər etməyə məcbur olurdum. Amma Vahidin tərcüməsində bir sözü dəyişdirib başqa sözlə əvəz etmək üçün cəsarət lazım gəlirdi. O, qəzəl qurmaq ustalığını mükəmməl bilirdi. Onun bir qəzəlinə mən musiqi bəstələmişəm. Daim bu gözəllik o cəfa pişədə qalmaz. Sonra axırda möhürbənd deyirlər o təxəllüsdə. Deyir ki, Vahid bu gözəldir ki, deyib Gəncəli Şövqi. Mən o vaxtıcan Gəncəli Şövqi bilmirdim ki, Gəncədə Şövqi hətta şair olub. Vahid bu gözəldir ki, deyib Gəncəli Şövqi, gül qonçədə, söz qəlbidə, mey şişədə qalmaz. O bir dənə misranı özü üçün götürmüb. Naz et mənə, ey sevgili canan, mənə naz et. O naz et sözü Səməd Mənsurumdur. Naz et mənə, ey sevgili canan, mənə naz et. Onu Səməd Mənsur deyib. Amma bu bütün bir müxəmməs, bir 5-6 kuflet müxəmməs yazıb. Axırda deyir ki, vahid demə mən daimiyəm zövq-ü səfadə. Mənsuru da yad etməliyik dar-ı fənadə. Bu misre-i nazi, o demiş bir belə sadə. Ya Rəb, sən onun rəhmətini eylə ziyadə. Qəbr içri onun ruhunu lütfünlə fərazət,
naz et mənə, ey sevgili canan mənadır. Bax görürsünüz, bir misra qəzəlini də oradan götürmüyüb. O xasiyyət onda var idi. Bəzi simansız tənqidçilər, qələm sahibləri Vahidə içki aludəsi, badə həvəskarı damğası vurur. Onu xalqın gözündən salmağa çalışırdı. Bəlkə də Vahid öz fikirlərini açıq ifadə etmək imkansızlığını duyaraq belə forma seçmişdi. Bəlkə belə olmasaydı, onun aqibəti Müşfiqin, Əhməd Cavadın, Seyid Hüseynin və başqalarının taliyi kimi olardı. Onun dediyi bu sözləri çoxları yaxşı xatırlayır. Mən bayırda içib, kefli görünməsəydim, Hüseyin Cavid kimi indi Sibirdə çoxdan çürümüşdü. Şairə içki aludəsi damğası vuranlara cavab onun şeirləridir. Hər kim mənə tən eyləsə meyxanələr içirə, qan olsun onun badəsi peymanələr içirə. Öz xəlqinə hər kim mey içib versə əziyyət olsun yeri bayquş kimi viranələr içirə. Vahid, biləcək qədrini sərraf əgər olsa, saxlar bu gözəl şeirini dürdanələr içirə. Vahidin ən yaxın dostlarından, bəlkə də ən yaxın dostu, Maşlağa 187 nömrəli məktəbin direktoru Məmməd Nuru idi. Mənə bir əhvalat danışdı. Bir dəfə deyib, bulvarda gəzirdik ikimiz. Vahidə nə içib, nə bir şey, söhbət elə gedirik. Qəflətən deyir, gördüm ki, Vahid söhkəndi mənə, belə piyan adamlar kimi yerməyə başladı. Bir 20-30 addım gedəndən sonra yenə düzəldi. Dedim, şair buna haqq hesabıdır, buna söhbətdir. Dedim, Məmməd, mənə qara yaxmaq istəyənlərin, məni aradan götürmək istəyənlərin birisi gördüm, gəlir, üzbüyüz gəlir bizi ilə. Hələ bir 20 metrdən qalmış, mən onu gördüm, o məni yox. Və bildim ki, yanımdan keçəndə görəcək, özümü vurdum sərxoşluğa. Qoy desin ki, bu piyanskən biridir, bundan nə xal düşməni. Əli Ağa üçün deyirdilər ki, içki içəndir, sonra ki, nə bilirəm, belə filan. Bir gün mən ondan xahiş edim ki, Mirzə, nə ürəyin istəyir, mənim yoldaşım yaxşı şeylər pişir. Evdə pişirdirin, gedək bizə. Dedək ki, əziyyət verin özlə filan. Dedim, yox, mən həqiqətən deyirəm, bu içəri şəhərdə olurduq. Biz bu da Filarmonun bağında danışırdıq onu ilə. Dedi ki, piti olsa, yaxşı piti olsa yer. Ət aldım, apardım yoldaşıma, dedim ki, Mirzə Vahid gələcək bizə, bir gözəl piti asıqlə gəlsin. Elə oldu ki, elə nahar vaxtı girdim bunun qoluna Filarmoniyadan, gəzə gəldik içəri şəhərdə, elə qoşaqalı qapısının yanında olurum. Çıxdım evə, gördüm ki, hada iyi gəlir, o vaxtları ələydi də, ətdən ələydi. Sonra girdi içəri, gəldi, mən də bir dənə də araq aldım. O ulduzlu araqlardan aldım, qoydum ki, ürəyi istəsə içdim, mən içən döyürəm. Stolda elə başqa şeylər də var, amma piti gəldi, arağı qoydum. Dedi ki, baba, mən ki içən döyürəm. Belə səs danışığı belə idi onun. Sonra dedim, Mirzə, burada özgə adam yoxdur ki, amma mənə tapşırdı ki, başqa adam olmasın. Bir sən ol, bir mən ol. Dedim, burada özgə adam yoxdur ki, gəl adam, mən də 50 qram içim səni güya. Dedi, vallah, billah, dedi, mənim adım çıxıb, mən içki içən döyürəm, mən içməyəm, mən heç vaxt bu dadım bitirin, dadın ki, olamaq istəmərəm. Mən doğrudan da müşkəmi olsun, Allah mələ rəhmət eləsin. Oturdu, bitini yedi, sonra çox söhbətlərimiz oldu bizim. O təbiətən mehri, Vahid, darıxma, qoy gözü çıxsın rəqibibin, yaz yaxşı əsərlər vətənə yadigar üçün. Görkəmli alim Cəfər Xəndan yazır ki, şairin bədxahları paxıllığını çəkənlər çox idi. Hətta onun ölümü haqqında yalan xəbər də yayırdılar. Maşlağada bağda olan Vahid, dostlarından bunu eşidir və bədahətən bir şeir deyir. Özün Öl adlı bu şeir sonralar Kirpi jurnalında dərc edilir. Vahid çox çətin bir şəraitdə yaşayırdı.
Çadrov küçəsindəki evi yaşayış üçün demək olar ki, yararsız idi. Əlaqədar idarə və təşkilatlara ərizə yazsa da, heç bir nəticəsi yox idi. Üzeyir Hacıbəyevin məsləhəti ilə o, Mircəfər Bağırova mənzum məktub yazır. Özü də Bağırova Mərkəzi Komitənin rəhbəri kimi yox, Ali Sovetin deputatı kimi müraciət edir. 26 misralıq məktubu Üzeyir Hacıbəyev və Məmməd Səid Ordubadi ölkə rəhbərinə çatdırırlar. Bu cəsarətli, qeyri-adi ərizə Bağırovun xoşuna gəlir. Vahidi qəbul edir. İndiki Mehdi Hüseyin küçəsində ona iki otaqlı mənzil verir. Çox keçmir ki, Bağırovun fərmanı ilə şairə Əməkdar İncisənət xadimi adı verilir. Bu, Vahidin dövlət tərəfindən ilk və son təltifi idi. Bu vaxt Yazıçılar İttifaqının da yadına düşür ki, Vahidi ittifaqa üzv seçmək vacibdir. 1957-ci ildə bir qrup şair və yazıçıya Xalq Şairi Fəxri adı veriləndə də o yada düşmür. Şair bundan təsirlənsə də həvəsdən düşmür. Yazır, yaradır. İki qəzər yazmışdı. Birində də təxəllüsündə Könül vəfasız olan Nazlı Yala yalvarma, nə etibar ona bir etibara yalvarma. Düşəndə müşkülə fərvərdiyara dərdüdü, əlacın onda da ondan kənara yalvarma. Təxəllüsündə deyirdi ki, əl üzmə vahid özün tələtin misalindən, fələk səni salacaq intizara yalvarma. Bir bu qəzəldir, bir də bir bu olan 55-ci ildə yazıb, danışırım ona, o vaxtdan. Bir də Ya Rabbi Nazanın kimin istəkli yarıdır. Mən də bir toydayıq. Rəsul Rızanın bacısı qızının toyudur. Bu qəzərləri oxudum. Ya Rəhbi Beyli də burada idi. Rəsul Rızayla. Saat belə 8-də oxudum bu qəzərləri. Vahidin qəzərin, iki dağ qəzərin falan. Saat 11-ə qalmışdı. Verdim Rəsul Rıza rəhmətliyi. Dedi ki, oğlum tələtdim, bəli. Dedi ki, Niyar xanım xayiş edir ki, bir də onu təkrar edəyiz. Vahidin sözlərini. O xalq üçün yaşayıb, xalq üçün yazıb. Vahid ona görə sevilir ki, məcnun olub öz xalqı vətəni üçün. O el adamı idi. Çox vaxt şeirlə danışar, suallara şeirlə cavab verərdi. Şairi yaxından tanıyanlar ona dərdini danışar, məsləhət və təsəlli alardı. Bu söhbətlər eyni zamanda şair üçün yeni-yeni mövzulara, düşüncələrə çevrilərdi. Vahidin bəzi qəzəllərindəki bədbin, şikayət dolu beytlər müasirləri ilə həmin söhbətlərin bəhrəsidir. O bədahətən qəzəl yaza bilirdi. Yəni, gedirdi, gəlirdi, yazırdı. Bir günləri mən ona bir hadisəni danışdım ki, yəni başıma gələn bir hadisədir. Dedim ona ki, Mirzə, bunu qələmə ala bilərsən. O acığına gəldi, dəftər qələmin var, belə edin mənə. Dedim, var. Getdi, mən oturmuşam İskandər karşısında, çıxarmışam dəftəri qələmi saxlamışam. Gedir o başa, gəlir, deyir. Gedir o başa, gəlir, deyir. Sonradan özündə olmurdu o vaxtları o. Ondan sonra dedi ki, oxu mənim üçün. Oxuyurdum, bəzən, yox, bunu Həsən Səyyar deyib, bunu, ay Mirzə, bu gözəl deyibdir falan. Yox, əlbaba, mənə iraf tutanlar. Ey gül, səni hər kəs ki sevib bəxtəvər oldu. Eşkində bir ancaq mənim ömrüm hədər oldu. Kim sevdi qara zülfünü ağ günlərə çıxdı, Talih mənə yar olmadı, bir dərdi sər oldu. Mən ağladım öz halıma, bir yana sevindi. Şükür Allaha, ki mən qaldım, o məndən bətər oldu. Yıxmaqdı mənim məqsədi namərd rəqibin, bar vermədi məxsudu, bütün bisəmər oldu. Ev yıxmağı, qan tökməyi zənn etmə hünərdir. Hər kim vətənin sevdi, o əhli hünər oldu. Vəhşiliyə, namərdliyə, nadanlığa nifrət, İnsanlıq ilə ömrü eləyən bəxtəvər oldu. Səndən sonra vahid, ay ol, qoy deməsinlər, dünyaya gəlib getdi, heyif bir xəbər oldu. Həlbət ki, bir xəbər olmadı, o vahiddir. Mövzunu ona mən vermişdim. Ki, belədir, şükür Allaha ki, mən qaldım, o məndən bətər oldu. Onu o saat salmışdı ona. Vahid həmişə təzə nəşr edilmiş əsərlərini dostlarına, yaxınlarına bağışlayardı. Kitabda hərənin özünə ayrı şeirlər yazardı. Deyərdi ki, mən xəlqimdən razıyam, məni dolandırır. Xalq öz şairini həm mənəvi, həm maddi cəhətdən dolandırıb. Onun çətin günlərinin gözətçisi olub. Dükan bazarda, çayxanada ondan pul almazdılar.
Əksinə, imkanı olanlar Ustad Qəzəlxanın cibinə pul qoyardı. Hətta sürücülər də Bakı küçələrində hər addım başı onun üçün maşın saxlayıb deyərdi, buyur Mirzə. Mirzə də maşına oturub, mütləq bir nəsihatamiz söhbət edər, tərbiyəvi əhəmiyyətli şeir deyərdi. Ona Vahid müəllim, bəzən şair deyə müraciət də edərdilər. Bu zaman Vahid həyəcanını gizlətməyə çalışsa da, sevindiyi duyulardı. Sanki qəlbində öz-özünə deyərdi. Sadə dildə bu qədər incə qəzəllər ki yazır, bu yetər Vahidin haqqında ki el şairidir. Kürdəxanlı dostu Məşədi Məzahirə yazdığı qəzəldə isə şair sanki gələcəyi görür. Şair deyə xəlqim mənə bir gün gələcəkdir, heykəl qoyacaqlar vilayətdə Məzahir. Gözəlim, gül üzünə kim ki tamaşa eylər, qorxuram eşqimizin sirrini ifşa eylər. Gəcnümalar sənə məna verir öz qəlbi kimi, qəlbi mindən biri məcnun olmaz, yenə məcnunu təyin özü Leyla eylər. Bu cəfalar ki mənə dilbər mehrülər edir, cümləsin toplasalar bir yerə dünya eylər. Duydum axır ki rəqibin mənə xainliyini, o mənim istədiyim yarı təmənna eylər. Eşki sevdasına kim düşsə bəlalar çəkəcək, şeyx sən an ola gər, eşq onu rüsva eylər. Qorxma Vahid hədə eylərsə də biyanə sənə, Nuri Həq zülmət olan yerdə təcəlla eylər. Vahidin birinci həyat yoldaşı Rus idi. Şair Rus dilini zəif bilirdi. Həyat yoldaşı da Azərbaycan dilini. Lakin o qədər mehriban idilər ki, bir-birlərini hərəkət və baxışlardan başa düşürdülər. Yaşca Vahiddən böyük olan qadının övladı yox idi. Vahidin istedadına böyük hörmət bəsləyən bu qadın onu ikinci dəfə evlənməyə məcbur edir. Vahid 1947-ci ilin fevralında Şəhrəbanı adlı qızla ailə həyatı qurur. İki övladı dünyaya gəlir. Oğlu Ramiz, qızı Firəngiz. Vahidin hansı qəzəli püstü? O bir vəfa mənim istəkli yarım ondaydı. Əsiri bir mənədim, ixtiyarım ondaydı. Rəqiblər yox idi, mən əsiri eşqiydim. Bu rütbə ilə mənim ixtiyarım ondaydı. Gülərdi gül kimi mən ağladıqca bülbül tək. Xəzan qamı nə bilərdim, baharım ondaydı. Məni qoyub gedib indi rəqiblər də gəzir. Yaxındı onda mənə, ixtiyarım ondaydı. Hani o dəm ki, nigarım mənimlə həmdəmdir. Dəmim o dəmlərdir, rüzgarım onda idi. Mənim də Vahid, olub eşqə düşdüyüm günlər, o bir vəfa mənim istəkli yarım onda idi. Vahiddən nə qədər sözün demək olar. Vahid kimi doğrudan da deyiblər, bir daha zamana yetirməz. Mənim elə onda yaxşı yadımdır ki, Sovet dövründə bəzən çox şairlərin kitablarını çap edirlər, satılmırdı. Almırdı cəmaat kitabları. Amma o kəsiri doldurmaq üçün, planı doldurmaq üçün görürsən ki, Vahidin qəzəllərini bir 100 min tirajla buraxırdılar. Tezliklə, tez bir müddətdə o kitab satılırdı. Sonra yenə axtarırdım, kitabı tapamırdım. Bu ilə də o kəsir doldurulurdu. Yəni, xalq bunu sevir. Əgər xalq bir şairi, bir sənətkarı sevirsə, deməli o xalqa yaxındır. Deməli, o xalqın zövqünü oxşayır, xalqın ruhunu oxşayır. Vahid də, bax, belə sənətkarların biridir. Ona görə də Vahid heç zaman köhnəlmir. Vahid deyir ki, el seçsə sənətkarı ona dağ bata bilməz. Sanki şair özünün bu qüdrətini görüb və bunu da elə bax qələm alır. Ona görə də Vahid həmişə bizim ədəbiyyat tariximizdə yaşayacaq. Hər şeydən əvvəl böyük bir qəzəl şairi kimi, Azərbaycan klassik qəzəlinin son beşiyi kimi, yəni, son beşik nümayəndələrindən, böyük nümayəndələrindən biri kimi ədəbiyyat tariximizdə özünə əbədi yer tutan bir sənətkardır Vahid. Bilməm bu nazənin
Kimin isteğiyle yarıdır? Ya hansı bəxtiyarilərin bəxtiyarıdır? Açdıqca gül cəmalini eller fərəhlənir. Güya gözəllik aləminin nubarıdır. Dünya bu nazənin məlikin həsrətin çəkir. Xəlqin sevimli afeti həm şəhriyarıdır. Yüz dəfə yansaq, eşk oduna qorxu bilmədik. Çünki diyarımız bizim odlar diyarıdır. Vahidin ömür kervanı 1965-ci il oktyabrın 1-də Mərdəkanda Yaşıl Bağ adlanan sanatoriyada başa çatır. Yazıçılar İttifaqının sədri qeyri-rəsmi şəkildə şairin dostlarına dəfn işinə həvalə edir. Seyfəddin Dağlı, Salam Qədirzadə, Ədalət Mehdiyev, Qabil cənazəni gətirmək üçün Mərdəkana gedirlər. O vaxt Respublika rəhbəri Vəli Axundov Moskvada qurultayda idi. Ona məlumat verilir. Şairin Fəxri Xiyabanda dəfn olunması qərar alınır. Bu qərar Vahidi geri qalmış, oxucuların zövqünə aşağı salan şair hesab edənlər üçün gözlənilməz olur. Onlar güman etmirdilər ki, Vahidin ölümü xalq matəminə çevriləcək. Vahid elə bil ölümündən sonraki həyatını görüb sağlığında belə yazırdı. Öldü Vahid dedilər, əsla inanmır heç kəs. Sən sənət aləminin incilərindən birisən. Sənə bəxş etdi Füzuli qəzəlin mənşəyini. Sərvətinlə ölümün vurdun amansız əlini. Bəxtəvərsən Vahid. Dünya durduqca dirisən, səni ellər yaşadır, çünki elin şairisən. Oktyabrın üçündə xalq sevimli şairini son mənzilə yola saldı. Yazıçılar İttifaqından Fəxri Xiyabana qədər Ustad Qəzəlxan Vahid sevərlərin çiynində getdi. Azərbaycanın şəhər və kəndlərindən axışıb gələn sadə əmək adamlarının, çarşablı qadınların, ziyalıların, məktəblərin göz yaşları ilə müşayiət olunan dəfn mərasimi xalqın öz şairinə məhəbbət və ehtiramının nümunəsi idi. O axşam elə bir ki, Azərbaycan radiosu bütün Azərbaycan xalqı adından danışırdı. Pərişan evə qayıdan vahid sevərlər adından haray salıb nalə çəkirdi. Dubara bir dana sen yalan.